Valla YouTube'larda çok izlenirsiniz. Bakıram size YouTube'larda. Yani demek ki tələbat var, sevənləriniz az deyil. Həmişe sevilirsiniz, sesilirsiniz. Uğurlar. Hətta Niyamədin Şəmşiri kardeşimizin bir mahnısı var. Salam. Salam Ayqam, navarına yox qadan alaram. Hə, o mahnı ilə artıq bu daha çox alır. Bəli, bəli. Artıq milyona vurur, milyonu keçir. Ücə demək olar ki, yarım milyon keçir. Ay maşallah. Uğurların davamı olsun, olsun, bol olsun. Söz. Show me now.